Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Дорогие уважаемые сограждане ДНР, мы военнослужащие 107-й стрелкового полка, 4-й батальон, 3-я, 2-я и 4-я роты, 204 человека. Отказываемся ехать на убой. Qondarma Donetsk Xalq Respublikasında daha bir qrup yaraqlı Ukraynaya qarşı hərbi əməliyyatlarda iştirak etməkdən imtina edib. 107-ci motatçı alayın 204 hərbiçisi hazırladıqları video müraciətdə qanunsuz olaraq orduya çağırıldıqlarını və Luqansk ərazisini ölümə getmək istəmədiklərini deyib. Hərbiçilər heç bir tibbi yoxlamadan keçmədən məcburi Luqansk ərazisinə göndərildiklərini, lakin sənədlərdə könüllü kimi qeydə alındıqlarını deyib. Həmin müraciəti təqdim edirik. Вооруженных сил ЛНР и без серебряниками будем там умирать. А умереть там недолго. 3 месяца вывели бои за освобождение Мариуполя. Мариуполь освобожден, но пушечным мясом мы быть не хотим. В очередной раз нас обманом пытаются завести от 21-й шахты в городе Ханжонково, где нас ждут представители от кабинета Пушилина, где должны выслушать все наши законные требования, где должны мы написать даже военной прокуратуре объяснительные и отчеты о незаконных действиях и нарушениях нашего командования. Здесь наши жены, матеря. Я надеюсь, ваша поддержка тоже с нами.